qədər ruzulu, o qədər düşərli olsun ki, inşallah amin deyirəm hər birinizə. Bugün çox möhtəşəm bir günü, möhtəşəm bir tarixi yaşayırıq. Bizim hər birimizin həqiqətən də sevdiyi günlərdəndir. Bugün bizim Space TV kanalımızın 26 yaşı tamam olur. Bravo, bravo, təbrik edirik. Space-imizi, bütün komandamızı, bütün hər kəsi, işçi heyəti, hər birinizi rəhbərliyimiz başda olmaqla təbrik edirəm. Space TV kanalı görün, 26 il az deyil. 26 il sərasər sizin qarşınızda olub və gözəl verilişlərlə, proqramlarla hər birinizin evində qonaq olub, sizləri sevindirib və böyük bir sevgi qazanıb. Təbrik edirəm hər kəsi, Space TV-nin bütün işçilərini, əməkdaşları və təbii ki, başda rəhbərliyimiz olmaqla. Mən doğrudan da çox sevinirəm ki, məhz mənim adım bax bu telekanaldan səslənib çıxıb. İlk efirim Space telekanalından olub. Əlimə mikrofonu məhz mən bu telekanaldan hər dəfə o pilləkanları qalxanda, inanın, illər keçib, 2004-cü ildən görün nə qədər illər keçib, gözümün önündə o həyəcanlı çıxışlarım, yarışda hər gün deməli necə olacaq, SMS-lər necə gələcək, mən həftənin neçəncisi olacam və o boyda jürilərin qarşısında həyəcanlı çıxışlarım hər bir gözümün önündədir. Bu kanaldan həqiqətən çox istedadlı aparıcılar, çox istedadlı operatorlar çıxıb və hal-hazırda da bir çox yerlərdə də çalışırlar. Bizim kanalımız doğrudan da istedadlar yetişdirib, təşəkkür edirik Space-ə. Mən fəxr edirəm ki, həqiqətən də Space telekanalının hal-hazırda aparıcısıyam. Təbrik edirəm. Reklamlara çıxırıq. Ondan sonra bugünkü efirimiz bayram efiri olacaq. Reklamları izləyirsiniz. Yenidən bərabər olacaq. Reklamlar. Nuşican reklamlardan sonra davam edir. Bəli, bir dəqiqəli reklamlardan sonra biz davam edirik. Bugün 12 oktyabr. Çox gözəl günlərdəndir. Dünən mənim ad günüm idi. Elə bil ki, sıralama ilə belə gözəl günləri yaşaya-yaşaya gedirik. Bugün Space TV kanalımızın ad günüdür və bugün ən gözəl ad günlərdən biridir. Bunu mən sevə-sevə, çox ürəkdən bir sevgi ilə mən bu təbriki sizə çatdırmaq istəyirəm mənim daimi izləyicilərim. Bugün bizim çox dəyərli, çox sevimli, mənim şəxsən şəxsiyyətinə çox böyük bir pərəstiş etdiyim gözəl bir xanım, gözəl ana. Mənim ən çox sevdiyim ana mahnıları içərisində ən möhtəşəmi, ən gözəli məhz Sevil xanım Əliyevanın ana mahnısıdır. Fik sözləri Fikrət Qocanın musiqisi Sevil Əliyeva. Sevil xanım, sizi təbrik edirik. Bütün komanda olaraq, Space TV-nin bütün... Hər kəs sizi təbrik edir, sizə can sağlığı arzuluyuruq, Sevil xanım, biz sizi çox sevirik. Hər zaman üzünüz gülsün, hər zaman sizin adınız gələndə bizim üzümüzdə təbəssüm, sevgi olur. Çünki siz bizim ulu öndərimiz Heydər Əliyevinin gözünün ağı qarası qızısız. Bizim Zərfə xanım Əliyevanın biricik gözünün ağı qarası qızısınız. Bəli, dahi şəxsiyyətlərdən dahi şəxsiyyət yetişər. Sizi çox sevirik, sizə can sağlığı arzulayırıq, işlərinizdə uğurlar arzulayırıq. Öpürük sizi çoxlu-çoxlu, bağrıma basıram şəxsən sizi, şəxsən özüm sizi o qədər sevirəm ki, inşallah ki, sizi görmək həsrəti ilə deyirəm, inşallah ki, sizinlə görüşəcəm, inşallah o mənim ən böyük arzularımdan biridir. Öpürəm sizi çoxlu-çoxlu. Və dediyim kimi, həqiqətən də bugün çox gözəl, özəl günlərdəndir. Təbriklər təbrik ardıncadır. İndi də istəyirəm ki, mən bugünkü verilişimizin qonaqlarından danışım və möhtəşəm bir gündə qonaq gəlmişsiniz bizə. Dəyərli aşbazımız Adil Cəfərov, şef aşbazı Adil müəllim, xoş gəlmişsiniz Adil bəy. Xoş gəldik. Mən də təbrik edirəm Space komandasını neçə belə illərə, o gün olsun, 100 illiklərini qeyd eləsinlər. Onlara məxsus olaraq da ki, Qarabağ bölgəsindən inşallah 2 dənə aş bişirəcək. Nə gözəl, maşallah. Bəli, bəli, 2 aş hazırlanacaq, bir yoxa 2 və gözəl də bir xanım qonağım var. O da çox gözəl aktrisadır, çox bəyənirəm və sizlər də onu çox bəyənirsiniz rollarını. Sevə-sevə dəvət eləyirəm. Bakı Bələdiyyə Teatrının aktrisası Zülfiyyə xanım Məmmədova xoş gəlib səfa gətirmişsiniz. Buyurun. Sabahınız xeyir olsun. Sabahınız xeyir, buyurun.
Və mən istəyirəm ki, elə Zülfə xanım, bərabər biz gözəl bir təbrik etdim Sevli xanımın bugün doğum günüdür. Sevə-sevə onun ana mahnısını gəlin bərabər izləyək, dəyərli tamaşaçılarımız. Çox sevirəm bu əsəri, gəlsin musiqimiz. Musiqi Sevil Əliyeva, sözlər Fikrət Qoca. Ana mahnısını, ana musiqisini hələ bu cür belə bir bəstəsi olmamışdı. Bu illər ötsə, nə qədər zamanlar, əsrlər, illər keçsə, bu musiqi həqiqətən də yaşayacaq. Çünki ananın bizim həyatımızda anaların mövqeyi, anaların ana böyük bir, müqəddəs bir qüvvədir. Mən ona bir söz tapıb onu deyə bilmirəm. Və buna da layiq yalnız və yalnız elə bax bu mahnı ola bilər. Təşəkkür edirik sizə, Sevil xanım. Ürəyinizə sağlıq. Öpürük sizi. Çoxlu-çoxlu öpürük. Sizə can sağlıq arzulayırıq. Bir daha təbrik edirik. Təbriklər. Xoş gəlmişsiniz, Zülfiyyə xanım. Xoş gördük. Elə bir gözəl gündə gəlmişsiniz ki. Təbrik, təbrik arzulayırıq. Və bu da şansdandır, deyim sizə. Sizin də demək ki, ruhunuz gözəldir. Çox sağ olun. Bu günə düşdü, təsadüf etdi. Əvvəla salamlayıram hər kəsi. Sizləri salamlayıram. Bizi izləyən gözəl tamaşaçılarımızı salamlayıram. Bu gözəl sabahda hər kəsi salamlayıram. Sizə təşəkkür edirəm ki, belə bir gözəl gündə saydınız, dəvət etdiniz. Çox xoş oldu səhəri sizlə açmaq. Mən də öz adımdan Sevil xanım Əliyevanı təbrik edirəm. Allah 100 il ömür versin. Space kanalını təbrik edirəm. Space kanalının bütün işçilərini, fədailərini təbrik edirəm. Həmişə çəkəsiz, çəkiləsiz, hər zaman efirləriniz parlasın, gözəl verilişlərlə reytinglərdə, yüksək zirvələrdə olasınız. Çox sağ olun, Ay Zülfiyyə xanım. Sizi gözəl, gözəl arzular istəyilərinizə görə. Həqiqətən də görürsünüz də space-imiz. Bəli. Maşallah, günü-gündən möhtəşəmləşir, günü-gündən. Və elə bu arada mən öz anonsumu verəcəm. Çünki artıq mənim Nuşicanda sayılı günlərim qaldı, dəyərli izləyəcəyim. Düzdür, mən öz efirim üçün darıxacam, onu yalan deyə bilmərəm. Biz də sizi üçün darıxacaq. Amma heç yerə getmirəm mən. Space Tili kanalında öz istədiyim o böyük bir layihəni inşallah ki, rəhbərliyimizin sayəsində o layihə baş tutacaq və o layihə nədir? O layihə musiqi layihə olacaq. Həftə içi 2 gün inşallah Şənbə Bazar 10-dan 12-yə qədər. Elə deyəcəm, Sibircanın verilişini gözünüzün önünə gətirirsiniz. Türkiyədəki şarkıları bizi söylər və onu Azərbaycanda inşallah bizim telekanalda biz edəcəyik Allahın izni ilə. Və mən bunu həqiqətən çox, neçə aydır gözləyirəm, çox sevinirəm. Nuşi canım üçün darıxsam da öz layihəmə başım qarşacaq, sevə-sevə. Orada musiqi layihədə axı, mən orada ifa eləyəcəm, oxuyacam. Burada amma çox oxuya bilmirəm, qonaqlarım gəlir, onları səsləndirir musiqiləri. Amma bir də gördünüz ki, gəlmişəmə bura, gəlmişəmə verilişə deyəcəm, mənə həftə 8-19 qonaq çağırırsınız. Belə, bax belə, yəni bizim kanalımız günü-gündən yenilənir, günü-gündən gözəl-gözəl layihələr baş tutur bizim kanalımızda. Ona görə də Space hər zaman, necə ki əvvəllər Space nömrə 1 olub, indi də yenə də Space nömrə 1 olacaq. Bunu tam əminliklə deyirəm. Çünki, yenə də deyirəm, başda rəhbərliyimiz Vado müəllim olmaqla onun ətrafında böyük bir komanda yumruq şəkildə birləşib, kanalımızı dilçətmək, daha da öndə etmək üçün uğurlar arzulayırıq hər birimizə. Zülfiyyə xanım, deməli bizim aşbazımız bugün 2 aş bişirəcək. Nə gözəl. Aşların adlarını deyə bilərsiniz, dəyərli aşbazımız. Bəli, bəli. Bir gün Xocavənd rayonundan
torpalı plov olacaq. Aha. Və şu şəhərindən mütəccəm plov olacaq. Biraz belə möhkəm deyə bilərsiniz, eşidə bilmirik yaxşı. Plovların adlarını. Hə, plovların adlarını deyim. Xocavənd şəhərindən çolpalı aş olacaq. Çolpalı aş, aha. Şuşa mətbəxindən isə mütəccəm plov olacaq. Mütəccəm plov, Şuşa mətbəxindən. Ay, sağ olun. İndi fərqi nədir ki onların? Elə onu dedi, bax görsən xurmalar var orada. Fərqi odur ki, mütəccəm plova gedir şabalıd, qaysı, alça, palçıq deyirik biz buna. Alça, palçıq və bəhməz. Aha, bəhməz. Bəli. Bəhməzi qarşı. Demək, birinci başlayır. Sizin də hansından başladınız? Mən ikisini də başlamışam. İkisi bir yerdə elə pişirəm, gedir ikisini də. İkisini də pişirirsiniz. Bəli, ikisini də aradan çıxardır. Bugünkü yeməklər möhtəşəm yeməklərdir, Zülfə xanım. Mən plovdan aram sazdır. Amma elə qəşə incə-mincə sizə çiyəməyin aradınız yoxdur, deyək. Mən çünki neçə illərdir, yox, mən bir vaxtlar 70-dən də yuxarı çəkim olub. İndi tam saxlamışsınız. Bəli, hal-hazırda 50-52 arasındayım. Neçə illərdir un və un məhsulları yemirəm. Ay, deməli, ona görə, bəli, mən bildirəm də, insanı kökəldə biz də ürəyimiz getmir un məhsulları. Və verilişimizin də sponsoru harika onlar. Necə yeməyəsən? Elə şey olar. Harikadan bulka yemək olar. Ay, sağ ol. Ehtiyac yox. Aşbaza kömək eləyəcəksən, qızım sən. Sən aşbaza mümkün deyil. Onlar bişir, ona görə. Onlar maşallah hər şeyi çatdırırlar və mükəmməl şəkildə də ortalığa bir şeylər çıxardır. Şef aşbaz olmaq, dəyərli aşbazımız, necə oldu sizin niyyətiniz, qəlbiniz, sevginiz? Yəni, bu kimdən gəldi, keçdi sizə? Yoxsa özünüz mü istədiniz? Valla, açıq danışaq. Əlbəttə ki, səmimi, doğru. Bəli, heç bir gizlətməyə ehtiyacı yoxdur. O vaxt oxumurduq məktəbi. Aha. Qalmışdıq, 9-cu sinifdən kəsilmişdik. Başqa çıxış yolu yox idi. Atam sağ olsun, o vaxtı peşə liseylərinə tələbələr yığırdılar. Bizə apardı, indi adını da deməyəcəm peşə liseyinin. O üçün girişdik, qəbul olduq məktəbə, oxumağa başladıq. 3 illik oxuyurdu, indikilər kimi asan deyil. O vaxt çox çətin idi oxumaq. Bəli, bilirəm, doğru deyirsiniz. O vaxt çox çətin, 2002-ci ildə oxumuşam, 2005-də bitirmişəm. Amma indiki kimi uşaqlar, kimi Hasan deyil, amma gör nə gözəl ki, valideyn, sağda tanır. Bəli, bəli. Allah can sağlığı versin, salamlayırıq. Çox doğru düşünüb ki, fikirləşib oxumursa, çünki bir peşəyə nail olsun. Və bu haqda ilə danışacağım, çox möhtəşəm bir mövzuya toxundu. Reklamlardır bizdə, ayrılmışsınız, gördüyünüz kimi o qədər maraqlı söhbətlər edirik. Reklamlar. Nuşican reklamlardan sonra davam edir. Davam edirik. Harada qalmışdıq? İndi sizə xatırladacam. Deməli, biz ustamıza sual verdik ki, aşbazımıza necə oldu siz aşbaz oldunuz? Və o da dedi ki, çox gözəl belə qeyd elədi səmimi şəkildə. Dedi ki, uşaq vaxtı deyir, dərs oxumaqla aram yox idi. 9-cu sinifə artıq gəlib çatanda deyir, valideynim, atam deyir, dedi ki, ay bala, sən oxumursan, heç olmasa bir peşəyə sahib ol, bir peşəyə yiyələn. Müdrik adamdır. Bəli, mən çox alqışlayıram belə valideynləri. Və necə oldu? Sonra dalını davam edin arxasından. Buyurun. Sonra biz qəbul olduq peşə liseyinə. Orada 3 illik idi. 1 illiyi kulinariyaydı, aşbazlıq idi. 2-ci illi avadanlıq, yəni işlətdiyin bütün avadanlıqlar haqqında məlumat verdilər. Üçüncü ilimizdə şirniyyatçı, qənnatçılıq oldu. Qəşə sənətdə, hə. Üç ildə bütün sənəti öyrədirdilər sizə. İndi müəlliməmiz düzdür, rəhmətə gedib həmən. Bir dəqiqə fəaliyyət göstərir. Bəli, bəli, fəaliyyət göstərir. Hal-hazırda bizim müəllimimiz bizə dərs keçən müəllim, rəhmətə gedib. Allah rəhmət eləsin. Öndədir, rəhmətdir. Biz oxuduq, sonra bizi praktikalara göndərdilər, müxtəlif otellərə, restoranlara göndərdilər. Orada sənəti daha da dərindən öyrənməyə başladıq. Yavaş, bir müddətdən sonra biz ona treyning deyirik, yəni uçinik, hazır, tələbə, praktika kimi. Sonra bir müddətdən sonra praktikadan önce vəzifələrə doğru qalxmağa başladıq. Sonra şef vəzifəsində biraz gec oldu, 19 ildir peşən sahibiyəm. Maşallah, maşallah. 19 il içində müxtəlif Azərbaycan bölgələrində də, xarici ölkələrdə də yarışlarda olmuşam. Olmuşsunuz. Əsas odur ki, bayrağımızı qaldırmışsınız, əsas odur ki, iştirak edəmişsiniz. Milli Kulinariya Asosiasiyasının başda Tahir müəllim olmaqla dəstəyi çox oldu. Ceyran xanımda həmcəsinin.
onların sayesinde Bakıda, bölgelerimizde. Neticede sevdiğiniz peşemizi. Böyle ben hal-hazırda da sevirəm peşemi. Sevməsəydi ya, valideyni sevib onu. Valideyn onu hiss, valideyn qədər hissiyatlı varlık var mı? O bilir ki, oğlu nəyə bacaracağı, nəyi istəyəcək. Ona görə də elə o peşənin üstünə düşüb, yaxşı da eləyib, gözəl aşbazsız hal-hazırda gözəl fəaliyyət göstərirsiniz. Əsas odur ki, insan öz sənətini sevməlidir. Bu çox önəmlidir. Bəli. Sevgi olandan sonra hər şey elə gözəl olur ki, amma məcburiyyətlə heç bir heç nə alınmır. Yəni, müvəqqətidir, onun bir zamanı var, haradasa qırılacaq. Sizin də sənətinizə çox sevginiz var, Zülfiyyə xanım. Mən sizi çox bəyənirəm. Çox sağ olun. Bir aktrisa kimi, çünki Zülfiyyə xanım bizim Kənanla çox filmlərdə, yəni Kənan rol verib ona, hal-hazırda da, elə mən bolluca söhbət eləyəcəyik bu haqda, hal-hazırda da Kənan yeni bir serial çəkir, Gizli Yara. Uğurlu olsun. Uğurlu olsun, düşərli olsun, sabahdan artıq əziz tamaşaçılar, əziz xanımlar elə baxınlar onun seriallarına. Bəli, baxın, Gizli Yara, bəli, xarizmatik Kənan, o həmin öz obrazındadır elə, baxın, o görüntü, necə deyim o, qara kostyumlar, onun tərzi. Baxın, sabahdan artıq Gizli Yara ARB telekanalında, bizim qonşu kanallarımızdan birində göstəriləcək. Anonslara baxın, uğurlu olsun və Zülfiyyə xanım, buyurun, danışın. Əvvəla Kənana buradan dərin təşəkkürümü bildirirəm ki, saydı, dəvət etdi, diqqətdə olmaq, fəaliyyətdə olmaq, çəkilmək, oynamaq, bir aktor üçün, bir aktrisa üçün xırda bir rol belə. Əgər sayılıb, telefon açılıb, zəng olunursa ki, gəl, çəkil, o insan üçün bir qol qanaddır. Yəni, mən varam, mən diqqətdəyəm, mən axtarılıram. Bu insan üçün bir stimuldur. Bizim sənət də bildiyiniz kimi stimul sənətidir. İnsan işlədikcə işləmək istəyir, oynadıqca oynamaq istəyir. Bizə xırda bir diqqət, xırda bir gözəl kəlmə böyük bir qol qanaddır. Və Kənan müəllimə dərin təşəkkürümü bildirirəm ki, bu gözəl proyektində mənə də rol verdi. İnşallah ki, çəkdiyimiz əziyyətə dəyər, nəticədə reytingli bir proyekt olar. Bəli. Gözəl rolum oldu, Kənan müəllimlə tərəf müqabilim oldu, olduq. İndi nə qədər alındı, necə alındı, bunu zamanla tamaşaçılar deyə bilər. Serialda söhbət nədən gedir? Serialda yəni başlanğıc kimi mənim, bir anons verə bilərsiniz. Bizim bir-birimizə qarşı böyük sevgimiz var. Böyük sevgi? Sevgi deyəndə ki... Sevgi nəydi, ay qız, danış görün mənə, mən Bizim bir-birimizə qarşı hisslərimiz var. Sevgi də demək olar. Sadəcə zaman elə gətirir ki, o məndən ayrılmalı olur, mən də ağlaya-ağlaya ayrılıram və həyatımı başqa bir insanla davam edirəm. Bəli. Deməli, onda sənin sevgilin obrazındadır. Bəli. Bunu mən niyə bilmirdim ki, orasən xəbərim yox idi. Hə, bildim indi. Zülfiyyə olar. Bu təbii ki, bir zarafatdır. Mən o qədər bəzin bir şeylərə gülürəm ki, mənə yazırlar ki, Ah, qısqanmırsınız həyat yoldaşınızı. Ah, həyat yoldaşınız belə Kənanı qısqanmırsınız, qısqanmırsınız. Deməli, belə çox düşünürəm ki, yəni siz həyat yoldaşınızın iş yoldaşlarına qısqanırsınız. Siz həyat yoldaşınızın İnanın mənə, ətrafındakı xanımlara. Tam səmiyyətimlə deyirəm. Çox gülməli qaldı. Tam səmiyyətimlə deyirəm. Kənan Mahmudovun efirdəki yaratdığı bir obrazla həyatdakı xarakter arasında çox böyük bir fərq var. İnsan real həyatda ailəsinə 100% sadiq, öz adını qoruyan, öz prestijinə həddən ziyadə düşkün, yəni özünün adının təmizliyinə çox fikir verən bir insandır. Yəni, elə insandır deyə dalbadal bu qədər proyektlər çəkir, bu qədər insanlarla işləyir, hər kəs də onunla sevə-sevə işləyir. Çünki insan özünə böyük hörmət edən bir insandır. Bəli. Bizim sənət elə bir sənətdir ki, insanın düzdür, bacarığı önəmli olsa da, real həyatdakı xarakteri əsasən də serial sektorunda öz sözün deyir. Problemli xarakterli insanla serialda çox adam istəmir işləmək. Çünki serial bir gün deyil, beş gün deyil, bir ay, iki ay, üç ay problemli xarakterli insanla hər adam işləmək istəmir. Düzdür, insan əsəbləşir, setdə o qədər əsəbləşir, gəlir evə deyir,
Həqiqətən bu neçə ayda Kənan nə qədər kilo atıb, çəki verib. Çünki dayanmadan, durmadan gecə neçədə gəlir evə. Yəni, hələ bu vəziyyətdə də belə, yəni, onun çox gözəl vurğuladım ki, mənim yoldaşım da deyə demirəm, övladları ilə, yəni o vəziyyətdə belə övladların icazə alıb həkimə aparır, məsələn, qızımın dişini müalicələtdirirdik. Yəni, ailəsində məsuliyyətli ata həqiqətən də bütün atalar kimi də, yəni bizim əsl Azərbaycan kişiləri necədirsə, o da elə. Allah can sağlığı versin bütün valideynlərə. Allah mehriban eləsin sizi. Atalara, çox sağ olun canım. Rəhmətə gedənlərə də Allah rəhmət eləsin deyirəm. Öz atama da Allah rəhmət eləsin deyirəm. Dünən 11-i gecəsi ilk dəfə mən, ilk zəng eləyən həmişə mənim atam olurdu. Bu dəfə anam məni yığdı. Baxıram ki, 58-də, 12 hələ tamam olmamış. Yəni, o mənə hiss elətdirir ki, sən tək deyilsən də, mən varam, öpürəm səni, mənim gözəl anam. Allah bütün Allah buradan analara qorusun. Can sağlığı versin. Amin. Gözəl ana, gözəl valideyn uşaq üçün bir lotereyadır. Gözəl övlad da lotereyadır. Bəli, deyir, insan nə övladını, nə valideynini seçmir. Bəli, Qismət. Yəni, gözəl valideyn insan üçün çox böyük bir şansdır həyatda. Aynı, gözəl. Doğru sözdür o. Mən həqiqətən də çox xoşbəxtəm ki, mənim elə atam olub. Xoşbəxtəm ki, mənim belə anam var. Heç bir şey. Allah yəni bu həyatda bizə bunu layiq bilib, bizə bunu veribsə, əlhəmdülillah olsun yaradana. Zülfə xanım, indi Bəli. Sizin bu dəqiqə hal-hazırda hansı yenilik var? Serialı bildik gizli yaranı. İnşallah ki, yenə də xatırladım tamaşaçılarımıza. Sabah mütləq izləyin, anonsları izləyin. Sabah RBT kanalında gizli yara olacaq. İzləyin. Və sizin yenilikləriniz var? Yeniliklərim odur ki, keçən həftə, oktyabr ayının 3-də Bakı Bələdiyyə Teatrının ifasında Akademik Milli Dram Teatrının səhnəsində, Bakı Bələdiyyə Teatrının ifasında... Akademik Dram Teatrında işləyirsiniz siz? Yox, yox. Mən işləyirəm Bakı Bələdiyyə Teatrında. Biz tamaşanı göstərdik Akademik Milli Dram Teatrının səhnəsində. Aha, bildim. Mühtəşəm bir tamaşamız, premieramız göstərildi. Bildiyiniz kimi bu il Tofiq Kazımovun 100 illik yubileyidir. Görkəmli rejissorumuz Tofiq Kazımovun 100 illik yubileyidir. Ona görə də biz onun 100 illik yubileyinə gözəl bir tamaşa hazırladıq. Məhv olmuş gündəliklər, İlyas Əfəndiyevin məhv olmuş gündəliklər tamaşasını hazırladıq. Mehriban xanım onu dövlət televiziyasında Mehriban Xanlarova oynamışdı. Bəli. Mənim yadımdadır. Çox Orada Fəridə obrazını oynadım. Nə qədər alındı, necə alındı, onu ancaq tamaşaçılar deyə bilər. Hansı obraz? Oğlanın sevgilisi rolunda? Yox, oğlanın həyat yoldaşı olan. Həyat yoldaşı rolunda, Aysa. Saf qızı. Saf qız rolunda oynamışsınız. O çox gözəl tamaşadır. Bəli, çox gözəl tamaşadır. Onu mən teatruna baxmışam. Və gəlib izləyən tamaşaçıların fikirlərinə əsasən çox gözəl də alınıb. Möhtəşəm premiera oldu. Gözəl premiera oldu, tamaşaçılar gəldi, alqışlarla bizi qarşıladılar. Bizim tamaşaçı, bizim xalq olaraq həqiqətən biz teatrı, tamaşaları çox sevirik. Elə ta illər öncə Azərbaycan Dövlət Televiziyasında, yəni AzTV-də belə teatrlar göstərilirdi, tamaşalar göstərilirdi. Sevə-sevə də baxırdıq biz. Bəli. Yəni ona görə də biz doğrudan da çox sevirik, darıxmışıq o teatrlar üçün. Hal-hazırda reklamlardır, ayrılmırsınız bizdən, qısa bir aradır, yenidən bərabər olacaq. Nuşican reklamlardan sonra davam edir. Davam eləyirik, aşımızın iyi, elə möhtəşəmdir ki, ay Allah, göz haqqınızı halal eləyin, düzdür, hamımız pişiririk də evdə. Zatən bizim xanımlarımızın, deməli tanıyıram ki, bizim xanımlardan cümə günü məhz aş dəmləyirlər, bizim qonşumuz var bir də Nərmin. Həmişə cümə günü dəmləyir. Aşağı da xoşuma gəlir ki, qayda da olardı bir elə bil ki. Ona görə də gəlmi tez-tez xanımlar, elə adamlar var ki, məsələn, Kənan xalası həftədə 2 dəfə pişirir aşı. Mən əslində doğru deyəcəm, mən elə çox aram yoxdur aşına. 2 qaşıq yerən kimi mən doyuram onunla. Amma mən sevirəm ağ düyü. Al, mən də, bax, ağ düyü elə belə. Ağ düyünü çox sevirəm. Yəni, belə o elə bir yeməkdir ki, onu 2 qaşıq yiyən kimi mənə doyuram elə bir sanki, doyuma gəlir. Elə insanlar var, onu da o qədər yeyirlər, doymaq bilmirlər sanki. Özün nə gözəldir, bəh, o tam dəm alıb, hə? Bəli. Dəyərli ustamız, maşallah, çox gözəldir. Onda turşdur, ondadır, necədir? Doşab, şirindir.
Bəhməz. O biraz turşu olsa daha qəşəng olar. Olacaq turşa şirin belə. Bəli, onun tərkibində turş var. Turşu var. Aha, aysa, əla alça var orada. Turşa şirin də onu tənzimləsin təyinə. Ay, nə gözəl. Bəh, bəh, bəh. Hazırdır artıq bizim yeməyimiz. Zülfə xanım, evdə necədir? Yeməklə yemək pişirirsiniz, vaxtınız var. Sözün düzün deyim ki, bütün günü mətbəxtdə yemək pişirirəm, yalan olar. Aha. Yalnız evdə olduğum günlər sevdiyim bir şey pişirərəm. Mən bilinç eləməyi çox xoşlayıram. Belə, yəni, belə bir şeylər, maraqlı şeylər bişirim. Amma deyim ki, mən bütün günü mətbəxtdəyəm, baş aşbazlıq edirəm, yalan olar. Vaxtım yoxdur. Vaxtınız yoxdur. Qınamıram sizi. Doğrudan da sənət adamları, elə güclə balayla səhnəni, simbol səhnə məşqlərdə oluruq hər gün. Bələdiyyə teatrının aktrisasız. Təbii ki, orada bütün günü məşqlər olur. Məşqlərdə oluruq. İndi, indi bəs hansı tamaşanız var? Gəlinmi, mən də istəyirəm gəlin baxalım. Baxın, elə bu yaxınlarda yəqin ki, məhv olmuş gündəliklər. Kaş onu bilərdim mən. Sevə-sevə gələrdim. Yəqin ki, yenidən oynayarıq. Yeni tamaşamız olan kimi sevə-sevə. Sizi də, tamaşaçılarımızı da dəvət edirəm. Gəlin, baxın, çox xoş olar. Əziz tamaşaçılarımız, həqiqətən də tamaşalar, teatr çox gözəldir. İnsan əsəbləri sakitləşir. Baxanda zövq alırsan, o aktrisaların, aktorların peşəkarlığını ki görürsən. Ümumiyyətlə, filmlərdə oynanan, yəni çəkilən, aktorlar, aktrisalar bilin ki, hamısı teatrdan çıxmış. Yəni, ən profesionallarını deyirəm. Profesionallar inanın ki, onlar teatrdan çıxmışlardır. Teatrı bildisə, yəni teatrda oynayıbsa... Teatr canlı sənətdir. Yəni, aktor, canlı bəli insanların qarşısında. Aktor artıq səhnəyə çıxanda bir motoru qoşur və real həyatdakı insanı unudur. Çıxır səhnəyə başqa bir insan olur və orada artıq səhv etmək ixtiyarı yoxdur. Yoxdur, çünki tamaşaçı canlı izləyir onu. Canlıdır, nədir, odur. Yəni, aktorun real bacarını görmək istəyirsinizsə, mütləq onun tamaşasına gedin. Gedin, bəli. Çünki çəkilişdə 1 dublə, 5 dublə, 10 dublə oynaya bilər, amma səhnədə 1 dubldur. Budur. Türk seriallarında mən görmüşəm ki, hamısını teatrdan onlar dəvət edirlər, gedirlər, otururlar, rejissorlar, seçirlər və həqiqətən də işinin peşəkarı olmaq lazımdır. Bütün sahədə, məsələn, bizim aşbazımız indi dadına baxacaq, görək, peşəkarcasını hazırlayıb onu, o turşu şirinə, şirini turşa, elə qaydalar var orada, elə sirlər var ki, ağız dadına belə yatmalıdır, gözəl olmalıdır, insan onu yiyəndə zövq almaq. Məsəl üçün, mən yeməkdən zövq almasam onu yemərəm. Bu bir, bilmirəm, bu yaxşıdır mı, pistimi? Ondan zövq alıram, zövq alıram, doğrudan. Bəli, o qurman olmaqdır. Yəni, deməli, insanın özü-özünü, öz, necə deyəli, ağız dadını çox sevir. Özlü pistə xasiyyətim var, harasa getmişəm. Yəni, bir sakit dur da, nə olur, xoşuma gəlməsək. Yox, bu belədir, böyle ayalı sonra da deyirəm, mən niyə bunu deyirəm? Axı, bu yazıq əziyyət çəkib, özüm nasıl dedi, ağzıma bunu qoydumsa bu yeməyi, oradan mən zövq almadımsa, əhsəblərim pozulur. Deyirəm, mən nə həvəslə gözləmişdim bunu yiyəcəm. Bunu yiyəcəm ona görə. İnşallah ki, bugünkü yeməyimiz dadlı çıxar, gözəl olar. Çünki, bax, belə sevgi ilə hazırlanıb. Görüntü də önəmlidir, elə deyil mi? Bəli, əsas görüntüdür. Ona baxma, yəni gözəl görsənməsə... Zəhmət olmasa deyərdiniz, hansı... Deyərdik. Bu, şüüdlü plov mütəccəm, Şuşa mətbəxindəndir, mütəccəmdir. Bu, Xocavənd şəhərinin çolpalı plovdur. Plovudur. Çox gözəl. Fərqli olan içərisində xurma və alça turşu var. Çox gözəldir. Həm şirin, həm turşu. Ümumiyyətlə, şirinlə turşun qarşığı həqiqətən də gözəl alınır. Ramazan ayında mən tez-tez kənana xurmalı yumurta pişirirdim. Xurmanı qızardırdım, sonra yumurtaları qlazok kimi onun yanına vururdum. Elə dadda olur ki, çox qəşəyə. Duz da dökürsən, duz da var orada, şirin də var. Yəni, çox gözəl olur. Və bəzi insanlar var ki, bilirsiniz, kalbasa çörəyi şirin çayı ilə içirlər, duzlu şirin. Səhər yeməyində. Bəli, hələ bir dənə sirr açacağım sizə. Naxçıvanların özəl bir yeməyi var ki, küftəki hansı döymətlə onu hazırlayırlar. Buradan qaynanamı salamlayıram, elə gözəl hazırlayır ki, öpürəm çoxlu-çoxlu. Deməli, təzə ailə həyatı qurmuşam. Naxçıvandan bizə küftə gəlib, göndərib, lavaşın arasında belə-belə yüzə boboydu. Hə, tamam, küftədir. Deyirəm ki, öz-özümə deyirəm ki, bunu niyə görə bu küftəni göndəriblər ki? Yəni, bildiyimiz küftəddə biz də pişirə bilirik. O boyda yolu niyə? Özüm-özümünə belə sual aparıram. Kənan deyirəm ki, Kənan, amamans küftə göndərib.
Rəhə Aygün gətir. Səhərdir, sübdü səhər. Kan da ümumiyyətlə belə çörəklə, şirniyyatla belə şeylərin arası yoxdur. Sən özün bilirsən, Zülfiyə, görürsən o setdə də kökəldən, qismdən qaçır da, yəni yemir. Çörəyi götürdü qəşək, küftəni ver, mənə bir dənə şirin çay ver. Dedim, ayaq, şirin çay deyir. Şirin çay hələ görməmişəm. İndiyə qədər mən onu şirin çay yiyən görməmişəm. Bir dəfə onda gördüm, nə? Küftə ilə şirin çay. Şirin çayla küftə yedi, çörək lavaşın arasında büktü. Dedim, sən neyinirsən, bir şey olar. Səhər-səhər küftə yiyərlər, özdə şirin çayla. Dedi, hələ birdən götür dadına bax. Mən onun dadına baxandan sonra dedim ki, elə zaftırıqı gələk, belə eləmək lazım imiş. Məsələn, mən də sevdiyim elə şeylər var ki, onu hər adam yemir. Məsələn, ağ düyünü dəmlədi. Çörəklə yiyirsən. Yox, üstünə çiğ yumurtanı töküb, bir qaşıq da qatıq. Onu qarışdırıb yiyəndə... Yox, ondan qazmaq hazırlayıb. Bax, onu mən... O qazmağı mən... Yekə bir qazanı qoysunlar qabağıma. Çiğ yumurta ilə. Bəli, bəli, çiğ qazmağı qoysunlar qabağıma. Yiyəcəm. Mən bir paytax salatı bildiyimiz, onu plovun üstünə. Biz yadıma gəlir ki, onu qatırdım. Niyə onu xoşdurəm? Çünki quru olur axı düyü. O biraz, hə, aysa, o mayonez onu yumuşaq edir. Yəni, yeməkdən nə qədər söz danışarıq. O qədər dadlar var ki. Onun bağı, o mənə maraqlı gəldi. Sonra mən nə sevirəm? Məsələn, bu pəhri saxladığım dönəmlərdə Çiğ yumurta, bir yumurtanın içinə bir üç xörək qaşığı manlı tökürəm, onu qarışdırdım, oldu horra. Onu tökürsən tavaya, qəşən belə maraqlı bir pirok fason bir şey aldı. Doğrudan. Pesok, duz, heç nə vurmuram. Yəni, onu çörək əvəzi kimi, nəyinizsən, büçürsən, alasını yiyirsən. Yox, elə onu belə götür, çayla belə ye. Tamam, onu eləyəcəm. Çox, o qədər özəl tutulu bir şeydir ki, onu yediyiz. Mənə bir yumurta kifayət eləyir, mən iki yumurta yemirəm. Məsələn, insan iki yumurta yemirsə. Onu hardan öyrənmişsən? Onu mən özüm, məsələn, elə şeylər var ki, mən özümdən fikirləşmişəm ki, mən bunu nətər eləyim ki, belə olmasın. Çünki pəhriz saxlayıram. Məsələn, mən onu yedimsə, mənə haradasa 2-3-ə qədər mən acılıq deyə bir şey hiss eləmirəm. Manlı ümumiyyətlə gözəl qidadaq, çox sevirəm mən manlı. Amma manlı çox yemək də olmaz, çünki qanı azaldır. Yəni, çox yemək olmaz, amma bu variantı da var. Mən onu elə çox sevirəm. Özə onu biraz qatı pişirirəm, qatı uşaqlara eləyəndir. Biraz sulu olmur da. Sonra üstünə onun darçındır, baldır, bal atıram və bəh-bəh. Nə gözəl yeməklərimiz var. Sonra da deyirik ki, arıqlayaq. Nətər arıqlayacaq? Elə yiyəndən sonra arıqlama mümkün deyil. Əsas sağlam olaq, yaşlı birdən söz bilirik. Sağlam olaq. Yiyəndə, kökələndə də sağlam olmursan da. Təşəkkür eləyirəm sizə. Çox sağ olun, var olun. Bugün həqiqətən də gözəl bir veriliş oldu. Yeməklərdən danışdıq. Bəlkə dadına baxaq, onlar dayanıb. Dayanıb biz bizi gözləyir. Onu bir çəkək dadına baxaq da. Qəşəng-qəşəng, mən sizə bir dənə gözəl qablarda qaşıq, vilka götürək. Qaşıq verin, vilka. Qaşıq. Mən plovu da vilka ilə yeyirəm, deyin biləsəm. Mən yiyə bilmirəm qaşıq vilka ilə. Çəkin bundan. Aha, çəkin, hərəsini, buna eləməyin, yox, usta, bax, böyük bunlardan, bunlara qoyun ki, hamısından qoyun da, burada, burada, Zülfiyyə xanım üçün ayrı, mənim üçün də ayrı, bəli, biz onu yiyək, nuş eləyək, nuşucan verilişində sayılı günlərim qalıb, bəli, mən nuşucana sağ ol deyəcəm, kim olacaq növbəti sezonda, yəni növbəti ayda aparıcımız, Görəcəksiniz, gözəl qonaqlar olacaq. Nuşucan davam eləyəcək öz yeni qonaqları ilə, aşbazlarla yeniliklər olacaq. İzləyəcəksiniz bizi. Yəqin ki, bizim dekorumuz da dəyişəcək, başqa rəng olacaq. Bəli, qarşıda gözəl-gözəl layihələr, yeni işlər gözləyir bizim Space telekanalının dəyərli izləyiciləri. Hər birinizi... Bizim kanala daim baxmağı arzuluyuram ki, daim baxasınız. Bax, mən istəyirəm bir sizlə. Bir dənə, bir dənə. Hanı mənim çəngəlim? Budur. Aha, bax, buradan elə yiyəcəm. Ən daxtı yeri buradır. Düz demirəm. Gətir bunu, qoyum ora. Gətir, görək, ona əl vurma. Aha. Mahnın səsin qaldır bir az. Belə, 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 belə. Tez-tez olsaydı, qadır tez-tez ötürəkdir. Aha.
hamısından. Hə, hamısından qoymaya. Qəşəng acmışam. İndi bunu qəşəng-qəşəng yeyək. Çay da qoyacağam sizin üçün. Çay da burada qəşəng. Çay da qoyacağam, çay da içəcək. Əvvəl yeməyimizi yeyək. Səhər ümumiyyətlə qidalanmaq önəmlidirmi, yoxsa yox? Önəmlidir. Mənim maraq. Ya səhər yemək yemək lazımdır hər kəs. Əlbəttə ki. Pəhrizdə pəhriz saxlayan insanlara, məsəl üçün mən onu siz danışın, mən yeyim, sonra mən danışacağam, siz yeyərsiniz. Xoş olsun. Pəhriz saxlayırsınızsa, mütləq səhər yeməyini yeyin ki, ümumiyyətlə insanın beyni gün ərzində 2 dəfə aclıq siqnalı vurur. Bir səhər, bir günorta. Səhəri yemədinsə, günorta və axşama düşəcək o siqnal. Ona görə də səhər mütləq yemək lazımdır ki, günorta da bir dəfə yedin, günortadan axşama qədər insan onu yandırır və insanda axşam aclıq hissi yaranmır. Bu, normaya düşür və insanda aclıq hissi yaranmır və 7-dən sonra insan yemədikdə avtomatik olaraq bədən arıqlamağa başlayır. Çünki 7-dən 12-yə qədər 5 saat, 12-dən də deyək 8-ə qədər 8 saat. Aha. 8 və 5 olur 13 saat. 13 saat demək olar insan bədəni ac qalır və istər-istəməz aclıq hissi, arıqlamağa başlayır insan. Və səhər də insan acı olur axı, çox gözəl iştahla oyanır. Ay gözəl yuxudan. Qızım, bayaqdan səni dinləyirəm. Deməli, mən burada yemək yeyəyəm. Elə deyil heç də. Niyə? Niyə? Səhər ki yeyim, bütün günü mənə bir iştah gələcək. Elə yiyəcəm. Amma mən səhər yemi mədəni küstürürəm, yemirəm səhər. Onda heç mən arada da yeyirəm ki, qoy, necə ac qalmayım da. Yəni, mədəni küstürməsəm məndə xeyri yoxdur ye. Yəni, həmin günü, sən deyirsən, səhər-səhər yedinsə, yəni, vacibdir. Vacibdir, bilirəm. Amma səhər yerindən sonra da dayanmaq bilmir axı insan. Elə bilirsiniz, elə acır, elə acır. Rafaqla coşqunun bir işi var. Deyir, mən çörək yemirəm, amma səhərdən axşama kimi yeyirəm. Yox, bilirsiniz necə? İlkin günlərdə pərizin insanda istər-istəməz aclıq hissi daha çox özünü göstərir. Bir şey ki, bizə qadağan eləsinlər, insanda ona daha çox meyil oyanır. Amma sonra zamanla mədə kiçilməyə başlayır deyə iştah da zəifləyir. İştah da zəifləyir. Ona görə ilkin günlərdə ola bilər, səhər yedim, gün ərzində çox istədim. Amma daha sonra yavaşlayır. Bir tək onu deyə bilərəm ki, beyinlə əlaqəlidir insanın yeməyi də. Yəni, beyni və saldınsa mümkün deyil, yiyəcəksən. Yəni, beyninlə deməlisən ki, mən yemirəm və yemirsən. Yəni, hər şey idarə eləyən beyindir. Allah bizə beyin verib, ağıl verib. Ona görə də bir tək onu deyə biləcəm ki, hər zaman sağlam olun. Nə yeyirsə yeyin, qədərində yeyin, qidalanın. Nuşicanı hər zaman izləyin. Çünki bura həqiqətən də çox gözəl mətbəx verilişidir. Çox gözəl qonaqlarım olur. Minnətdaram Zülfiyə xanım sizə. Sizə təşəkkür dəvətə görə. Və Adil Cəfərov, sizə təşəkkür edirəm. Şef Aşbaz. Bugün həqiqətən də gözəl bayram havalı bir efir oldu. Dəniz butikə təşəkkür edirəm bu gözəl geyimimə görə və inşallah ki, sabah yenidən görüşmək ümidi ilə özünüzə yaxşı baxın, öpürük sizi, hələlik.